Azərbaycan Kubokunun 1/4 final mərhələsində komandamız sabah Baxçı Arenada Zirəni qəbul edəcək. Maç saat 18:00-da başlanacaq. Qeyd edək ki, bu komandalar arasında cavab görüşü fevralın 7-sində baş tutacaq. Zirə İdman Kompleksinin stadionunda keçiriləcək oyun saat 17:30-da start götürəcək. Neftçini dəstəkləyən şirkətlər sırasına daha biri daxil olub. Klubla Bella Pizza arasında qarşılıqlı tərəfdaşlıq haqqında razılıq əldə edilib. Tərəflər ilki mərhələdə 6 aylıq müqaviləyə imzaladı. Neftçi 2 qış fasiləsi dövründə növbəti yoxlama oyununu keçirəcək. Fevralın 3-ü baş tutacaq görüşdə rəqib U19 millimiz olacaq. Görüş Neftçi TV vasitəsilə canlı yayımlanacaq. Qış fasiləsində Neftçidən ayrılan Prince Ibarra kariyerasını Fransada davam etdirəcək. 25 yaşlı Kongolu futbolçu mövsümün sonuna dək icarə əsasında 2-ci liqa təmsilçisi Şatoru'da oynayacaq. Qeyd edək ki, Ibarra cari mövsümün ilk yarısını Neftçidə icarə əsasında keçirib. O, 8 oyuna 1 gol vurub.